Azərbaycanın şəxsiyyətinə salam. Bugün 28 dekabr vəkillərin peşə bayramıdır. Bu həmin şəxslərdir ki, əslinə qalsa, əksər hallarda bizim işimiz onlara düşməlidir. Məhz düşməlidir. Niyə? Çünki hər halda bizim başımıza hansısa bir iş gələ bilər və bu iş gəlirsə, hüquqi nöqtəyi nəzərdən biz hansısa məqamları bilməyə bilərik. Bu da real və mümkün olan məqamlardan biridir. Belə olan halda biz məhz vəkillərə üz tutmalı oluruq və əslində qalsa üzdə tutmalıyıq. Belə olan halda hüquq və qanunların aliliyini elə biz özümüz də təmin etmiş oluruq. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının sədri müavini Pərviz Ələkbərov bugün real intervyuda qonağımızdır və Pərviz müəllimə vəkillik institutu ilə bağlı bir sıra məqamlara toxuna bilərik. Hər vaxtınız xeyir Pərviz müəllim. Hər vaxtınız xeyir. Təbrik edirəm bayramınızı. Çox sağ olun, təşəkkür edirik. Maraqlı gündə əslində qalsa və mən bilirəm ki, bugünlərin sizin konferansla keçirilib. İlk olaraq mən o həmin o konferansdan müəyyən məlumatlar əvvəlcə əldə eləmək istəyərdim. Sonra sizə veriləcəyim suallarım az deyil. Buyurun, birinci o konferans. İlk öncə təşəkkürümü bildirirəm dəvətinizə görə. Bugünlər Azərbaycan vəkillik tarixində əlamətdar günlərdən biridir. Ona görə əlamətdar günlərdən biridir qeyd edirəm ki, çünki bugünkü bayramımız, bugünkü günümüz məhz qələbə elinə təsadüf edir. Bu səbəbdən də bugünləri konferansın keçirilməsi də məsələ qələbə günü ilə bağlı həyata keçirildi. Və bugünkü konferansımızda Azərbaycan Respublikası Vəkilliyinin gələcəkdə qarşıda duran vəzifələrlə bağlı, aparacağı işlərlə bağlı müzakirələr həyata keçirildi. Hesabat çıxışları, hesabat xarakterli çıxışlar həyata keçirildi. Və təsəvvür edin ki, bu günləri bütün vəkillərin peşə bayramının yüksək səviyyədə keçirilməsi bütün vəkillərin sevincinə səbəb olur. Nəyə görə? Çünki bu günləri artıq ikinci ildir ki, Azərbaycan vəkilliyi peşə bayramını qeyd edir. Əla, və mən birinci olaraq həmişə belə olan məqamlarda daha çox statistika, rəqəmlərə də fikir vermək istəyirəm. Azərbaycanda düz özə hüquqşünas deyənlər də var, onları hələ qoyuruq bir kənara, amma konkret olaraq vəkillərdən söhbət gedirsə, ölkədə neçə vəkilimiz var? Çox maraqlı sualdır. Mən bir haşiyə toxunmaq istəyirəm. Hesab edin ki, 2017-ci ilə qədər vəkillərin sayı 900 idisə, bu günləri artıq vəkillərimiz sayı 1844 nəfər təşkil edir. 1844 nəfər və hesablamışdıq təqribən 10 milyon əhalini götürsək, 5400 nəfərə 4-2 ilə fərqlənməz. Təqribi yenə yuvarlaqlaşdırırıq. Hər 5400 nəfərə bir vəkil düşür. Bu az deyil sizcə? Bəli. Azdır. Bilirsiniz, azdır, amma az olmasının səbəbi də var. Az olmasının səbəbi nədən ibarətdir? Bu günləri nəzərə alsaq ki, Azərbaycanda hüquq məzunlarının sayı 500-600 nəfər təşkil edir. Belə olan halda təbii ki, vəkillərə sayı da birdən-birə çoxala bilməz. Nəyə görə? Çünki həmin 500 məzun təbii ki, onların da arzuları var. Bəziləri prokurorluq orqanlarında, bəziləri digər dövlət qulluğunda çalışmaq istəyirlər və təbii ki, vəkilliyə qəbulla bağlı 3 illik staj tələb olunur. Bunu da nəzərə alsaq, yəni bu günləri biz 2017-ci ildə müqayisədə artıq vəkillərin sayı 2 dəfə artmışdır. Deməli, belə çıxır ki, əgər 2017-ci ildən vəkillik arzusu ilə yaşayan bir gənc, hüquq fakültəsini bitirmiş bir gənc, əvvəlcə bir 3 il ədliyyə strukturunda, prokuratura sistemində, hüquq stajı olması mütləqdir. Və ondan sonra gəlib mütləq imtihan verməli. Mütləq qaydada dövlət imtihan mərkəzində imtihan verməli və digər imtihan mərhələlərini uğurla başa vuran namizəd vəkil statusunu əldə edir. Mən eyni zamanda bilirəm ki, qadınlar əksər hallarda vəkillərə müraciət edirlər və olur hər halda indi onların hüquqlarının qorunması, aliment, boşanma və hətta cinayət şəhərləri çox olur elə məqamlar, ələxsusdakı boşanmalarla bağlı məqamlarda və məhz qadın şikayətçilər daha çox qadın vəkillərə müraciət etmək istəyir. Bu sistemdə qadın vəkillərimizin sayı bəs eləyirmi? Bu sistemdə dediyiniz kimi artıq bu günləri 296-300-ə yaxın qadın vəkilimiz vəkillər kollegiyasının üzvüdür və hər biri peşəkar vəkillərdir. Mən hesab edirəm ki, bundan sonra da vəkilliyə olan maraq günbəgün artır və həmin müraciət edən namizədlər sırasında da
xanım vəkillər, namizədlərimiz vardır. Vəkili eyni zamanda söz mübarizəsi və qanunu beş barmağı kimi bilmək. Bu iki element burada çox vacib məqamlardır. Hər halda məhkəmə prosesində də bu sistem bundan çox istifadə olunur. Bizim ümumi vəkil institutumuzun, vəkillər ordusunun özünün ümumi səviyyəsini necə qiymətləndirmək olar? Konkret bir şəxs necə bilsin ki, hansı vəkilə nə vaxt, necə, hansı işə görə müraciət eləməlidir? Burada məsləkillər kollegiyası hansısa bir məsləhətləşmə yolu ilə həmin o şəxslərə köməkli eləyə bilir mi? Vəkillər kollegiyasına bu sahədə müraciət eləyən şəxslərə təbii ki, məsləhətlər verilir. Amma bildiyiniz kimi, hər bir vətəndaş müstəqil şəkildə bəlkə seçmək hüququna malikdir. Yəni, o hüquq birbaşa həmin şəxslərə özlərinə aid olduğundan biz konkret olaraq kimisə məsləhət verə bilmərik ki, bu sahə üzrə. Lakin vəkillər kollegiyasının saytına daxil olmaqla istənilən vəkil barədə kifayət qədər məlumatlar var. Həmin məlumatlarla əsaslanaraq vəkil seçimini edə bilərlər. Azərbaycanda vəkillərlə bağlı, ümumiyyətlə bəlli məsələdir ki, vəkil müstəqil bir insan olmalıdır. Postsovet məkanını götürsək, Azərbaycanda vəkil institutunda məhz onların müstəqilliyini nə dərəcədə qiymətləndirmək mümkündür? Çox yerində verilmiş bir sualdır. Ulu öndərimiz Heydər Əliyev tərəfindən 28 dekabr 1999-cu il tarixdə vəkillik və vəkillik fəaliyyəti haqqında qanun imzalanmışdır. Məhz həmin qanuna görə Azərbaycanda vəkillik təsisatı müstəqil təsisat kimi fəaliyyətə başlamışdır. Bu günlərin maraqsonundadır ki, postsovet məkanı dediniz. Rusiyada 80 mindən artıq vəkil var və hər bir vəkilin vəsiqəsi Ədliyyə Nazirliyi tərəfindən verilir. Bu nə deməkdir? Mənə onu başa salın, düzdür, bəlkə də adi səslənə bilər, amma nə deməkdir? Bu günləri bizdə vəkillər kollegiyasının hər bir namizədi, sonunda vəkillər kollegiyasının üzvü olduqdan sonra xidməti vəsiqələri vəkillər kollegiyasının sədri tərəfindən imzalanır. Rusiyada isə tam əksinə Ədliyyə Nazirliyi tərəfindən imzalanır. Yəni, bilavasitə tabiçilik baxımından, müstəqillik baxımından fərq artıq ortadadır. Deməli, hər bir halda Rusiyada vəkillər Ədliyyə Nazirliyindən birbaşa asılıdır. Bəli, asılıdırlar. Və hətta onlara təzyiq də göstərilə bilər. Yox, təzyiq tərəfində biz bir söz deyə bilmərəm, o barədə fikir söyləyə bilmərəm. Ancaq yəni, orada bu günləri Ədliyyə Nazirliyi tərəfindən vəsiqələr verilir. Başqa ölkələrdən fərqə qoyanda postsovet məkanını yenə götürsək? Belarusiya olsun, Özbəkistan olsun, Qazaxıstan olsun. Yəni, Azərbaycanda bugünkü Azərbaycan təcrübəsindən bir çox postsovet məkanında olan ölkələr yararlanmaq istəyir, öyrənmək istəyirlər və onlar istəyirlər ki, bizdəki bu qaydalar onlarda da tətbiq olunsun. Bəs bizdə, məhz vəkil institutunda aparılan islahatlar özünün hansı bəhrələrini verir? Bu günləri Azərbaycan Respublikasında vəkillik institutu dinamik olaraq inkişaf edir. Məhz Cənab Prezidentin 22 fevral 2018-ci il tarixli sərəncamından sonra Azərbaycan vəkilliyi də inkişaf günbəgün artır. Bu günləri həmin sərəncamından sonra regionlarda artıq regional vəkil büroları təsis olunmuşdur. Bu gün artıq Şəki regional vəkil bürosu, Sumqayıt regional vəkil bürosu, Gəncə regional vəkil bürosu, Lənkəran regional vəkil bürosu. Yəni, bu vəkil bürolarımız vətəndaşlara yüksək keyfiyyətli hüquq yardım göstərməklə bərabər onların hüquqlarını müdafiə edirlər. Yerlərdə az təminatlı vətəndaşlarımıza ödənişsiz hüquq yardım göstərilir. Yerli icra hakimiyyəti orqanı ilə birgə Vəkillər kollegiyası tərəfindən təşkil olunmuş qaydada pandemiyaya qədərki dövrü mən qeyd etmək istəyirəm. Səyyar qaydada vəkillərimiz tərəfindən rayonlara səfər edilirdi və orada ödənişsiz hüquqi yardım vətəndaşlarımıza göstərilirdi. Ən ucqar kəndlərinə belə səyyar qaydada vəkillərimiz səfər edirdilər. Bu günləri Vəkillər kollegiyasının Bakıda ödənişsiz hüquqi yardım və təlim mərkəzi fəaliyyət göstərir ki, orada da vətəndaşlarımıza ödənişsiz hüquqi yardımlar göstərilir. Bu günləri Vəkillər Kollegiyasının rəyasət heyətinin qərarı ilə artıq şəhid ailələrinə, qazilərimizə ödənişsiz hüquqi yardım göstərilir və bu ödənişsiz hüquqi yardım tək məsləhət xarakteri daşımır. Bütün instansiya məhkəmələrində həmin şəxslərin hüquqları vəkillərimiz tərəfindən yüksək səviyyədə müdafiə olunur. Yəni, artıq bu öhdəlik vəkillər kollegiyası və vəkillər tərəfindən üzərimizə götürülmüşdür. Bu günləri
Azərbaycan Respublikası Vəkillər Kollegiyası tərəfindən təsəvvür eləyin ki, 44 günlük müharibədə Vəkillər Kollegiyasının üzvləri də yəni həmin döyüşlərdə həmin döyüşüblər. Bəli, döyüşlər. Bu gün hal-hazırda hərbi xidmətdə xidmətlərini davam etdirirlər. 7 vəkilimiz, onlar sırasında cənab prezident tərəfindən mükafatlandırılan vəkillərimiz də var ki, bu günləri Cəbrayılın azad olunması ilə bağlı medalla yəni vəkillərimiz verilmişdir, qiymətləndirilmişdir. Mən konkret vəkillərimiz əskər, zabit, daha doğrusu daha çox zabit kimi. Zabit və vəkil, əskər kimi hərbidə öz xidmətlərini davam etdirirlər. Bu sual əslində qalsa mənim özüm də çox maraqlandırırdı. Mən həmişə fikirləşirdim onu, amma yaxşı ki bu sual. Yəni onlar sırasında könüllülər də var və təbii ki, bəli, çağırışçılar da var. Bu çox maraqlı idi, həqiqətən bilmirdim ona görə. Və bu günləri konfransımızda məhz həmin namizədlərdən biri də artıq bu günləri təxsis olunmuşdu və artıq həmin namizədimiz də vəkil andı içərək vəkil statusunu əldə etdi. Aha, o da artıq siz sıranıza qoşuldu. 1845 oldu demək olar ki. Fərizəm, vəkillərin statusu və peşəkarlığı, bu iki məqam çox vacib məqamlardır. Niyə görə? Məhz konkret olaraq Azərbaycanda insanların vəkilə olan münasibəti, vəkilin statusu, vəkilin reytingi, vəkilin imicinin qaldırılması çox vacibdir. Mən bilirəm ki, dünya ölkələrinin praktikasında hətta ailə vəkili deyilən bir anlayış da var ki, hansısa bir məqam olan kimi ailə kənara çəkilir, həmin vəkili verirlər qabağa, maaşı alırsan və s. və ilax müqavilən var, yet bizim müəyyən problemi həll elə. Azərbaycanda bu sistemi işə salmaq üçün nə etmək lazımdır? Etiraf eləyək ki, bu çox sərfəli bir addımdır əslində qalsa. Mənim ailəmin vəkili varsa, mənim başım ağrımamalıdır. Mən bütün problemləri o vəkilin köməkliyi ilə həll eləyə bilərəm. Çox maraqlı sualdır, amma bir şeyə qeyd edeyim ki, heç bir vəkil kimisə məcbur eləyə bilməz ki, gəlin məni ailə vəkili kimi seçin. Hər bir şəxs fərdi qaydada özünə vəkili seçmək hüququna malikdir. Yəni təbii ki, bu günləri bizim vəkillərimiz sırasında da ailə vəkilləri olan vəkillər var, seçilən vəkillərimiz var. Amma bu günləri bir şey də qeyd etmək istəyirəm ki, vətəndaşlar arasında maarifləndirmə işləri də aparılmalıdır və vətəndaşlar bilməlidir ki, hüquqlarının müdafiəsini kimə etibar eləyirlər. Yəni, peşəkar vəkilə mi etibar eləyirlər, yoxsa özünü vəkil adlandıran hüquqşünasa mı və yaxud heç hüquqşünas ixtisası olmayan şəxslər vardı ki, əvvəllər bilirsiniz ki, nümayəndəlik institutu vaxtında, yəni vəkillik fəaliyyəti adı altında yəni çıxış eləyirdilər məhkəmədə. Təsəvvür eləyin ki, adi usta belə vəkil statusu adında özünü təqdim eləyirdi. Yəni, bu halları seçmək təbii ki, vətəndaşlarımızın seçimidir və bugünkü gündə mən onu qeyd etmək istəyirəm ki, artıq heç bir nümayəndə kimi özünü təqdim edən şəxs, vəkil olmayan şəxs məhkəmədə, nə istintaq orqanlarında heç bir vətəndaşın hüquqlarını müdafiə edə bilməz. Lakin yaxın qohumlar istisna olmaq şərti ilə nümayəndə kimi iştirak eləyə bilərlər. Deməli, əgər mən düzgün başa düşürəmsə, özünü nümayəndə kimi təqdim edən şəxs, hətta onun hüquqi Hüquqşünas ixtisası olsa belə, bəli. Bu adam mülki işlərə belə çıxa bilməz. Xeyr. Aha. Yaxın qohumları istisna olmaq şərti ilə. Məhkəmənin qapısından bir addım belə. Yox, məhkəmənin qapısından içəri keçə bilər, məhkəməni izləyə bilər, məhkəmə prosesləri açıq keçirilir və təbii ki, orada iştirak eləyə bilər. Amma məhkəmələr istisna olmaq şərti ilə. Amma hüquqları hansısa bir vətəndaşın hüquqlarının nümayəndəsi kimi çıxsın, orada müdafiə eləsin, onun adından çıxış eləsin, artıq o səlahiyyəti yoxdur. Və heç bir nümayəndə, hətta belə deyək, etibarnamə belə notariat kontorları tərəfindən artıq verilmir. Notariat kontorunda vətəndaş etibarnamə verirsə, ilk növbədə reyestrə baxılır ki, etibarnamə verilən şəxs Vəkillər Kollegiyasının üzvüdürmü? Ondan sonra etibarnamə verilir. Əks təqdirdə etibarnamə verilmir. Vəkillər bir qayda olaraq bizim hüquqlarımızı müdafiə eləyir və biz əslində qalsa bu nöqtəyə nəzərdən onlara çox borcuq. Amma mən bir neçə dəfə başqa bir məqamı görmüşəm. Bəlli məsələdir ki, vəkil, o demək deyil ki, hər bir vəkil mütləq hansısa bir işə çıxırsa mütləq qalib gəlməlidir. İki vəkil, iki tərəf var, iki vəkil var, biri qalib gəlməlidir, biri uduzmalı. Bu normaldır. Amma mən nəyə də fikir vermişəm? Bizdə elə vətəndaşlar var ki, onlar özlərinin
tam emindiler ki, həqiqət onların arxasında dayanıb və mütləq onların vəkilləri qalib gəlməlidir. Olur, olur ki, indi vəkil uduzur. Bu normal. Və belə olan halda vəkilin özünə qarşı elə həmin şəxs iddia qaldırır, şikayət edir. Və burada vəkilin özünün müdafiə olunması məsələsi ortalığa çıxır. Bilirsiniz necədir? Mən sizə bir şey qeyd edeyim. Demək, vəkillər təbii ki, çəkişmə olduğu yerdə çəkişən tərəfin biri uduzmalıdır. Hı. Bu mütləqdir. Normal. Və o tərəf qalib gəlir ki, sübutların təqdim edən şəxs, sübut etmə vəzifəsinin anlayışı deyilən bir anlayış var. Təbii ki, məhkəmədə sübutları ortaya qoyub, yüksək keyfiyyətlə vətəndaşlara peşəkarcasına hüquqi yardım göstərən şəxs təbii ki, apardığı prosesi udur. Ha. Və haqlı olan tərəf udur. Təbii. Bu bir mənalıdır. Ha. Amma bəzən görürsünüz ki, vəkil vicdanla peşəkarcasına prosesi başa vurur. Hı-hı. Amma təbii ki, narazı qalan tərəf var. Amma narazı qalan tərəf ilk öncə özündən narazı qalmalıdır. Niyə? Ha. Ona görə ki, sübutları və vəkilə verdiyi məlumatlar dəqiq və dolğun olmalıydı. Vəkil onun verdiyi məlumatlar və onun sübutlar əsasını, təqdim etdiyi sübutlar əsasında müdafiəsini qurur. Müdafiə taktikasını qurur. Amma məhkəmə prosesində əks tərəfin sübutları daha əsaslı olur. Əsaslı olduğundan və iddia tərəfi və yaxud cavabdeh tərəfin təqdim etdiyi uduzan tərəfi deyək də biz sübutlarını təksib edir. Belə olan halda vəkil həmin məqamda qarşı tərəf də həmin sübutları saxlayıb sirr olaraq məhkəmə prosesində təqdim edir və o taktikasından istifadə edir. Belə olan halda vəkili günahlandırmaq nə dərəcədə düzdür? İlk növbədə vəkil üçün dolğun məlumatlar verilməlidir. Bütün sənədlər birgə toplanmalıdır və məhkəmə prosesində yəni müdafiə düzgün, doğru düzgün qurulmalıdır. Belə olan tərzdə təbii ki, haqlı tərəf məhkəmə prosesini qazanır. Anladım. Pərizan, mən minnətdaram sizə. Çox sağ olun. Bir daha bayramınızı təbrik edirəm. Var olasınız. Mən də sonda sizə öz təşəkkürümü bildirirəm. Real TV-nin bütün əməkdaşlarına, rəhbərliyinə. Bu illər ərzində Real TV Vəkillər Kollegiyasının fəaliyyəti ilə bağlı bütün məlumatları dəqiq və düzgün olaraq ictimaiyyətə çatdırdığına görə bir daha təşəkkürümü bildirirəm. Və qarşıdan gələn yeni il münasibəti ilə, Dünya Azərbaycanlıların Həmrəliyi Günü münasibəti ilə hər birimizi təbrik edirəm. Uğurlar, çox sağ olun. Belə, həqiqətən də vəkillərin bizim həyatımızda nə dərəcədə vacib olduğunu başa düşmək lazımdır. Və yenə deyirəm, onlara son anda yox. Bir balaca işimiz çətinə düşən kimi müraciət eləməliyik. Belə olan halda həqiqətən də biz sonda qalib gələ bilərik.